Hamıya salam, videoma xoş gəldiniz. Bu videoda PHP developerlərin son zamanlar gözlədiyi Laravel 10 versiyasına birlikdə nəzər salacaq və yeni özəllikləri test edəcəyik. Laravel 10 ilk olaraq bizi yeni interfeysi ilə qarşılayır. Bu interfeys Jess Archer adında developerə məxsusdur. O, bu barədə Laravelin öz reposunda pull request yaratmışdı. Həmin pull requestin də linkini açıqlama qisminə əlavə edəcəm. Ən çox gələn suallardan biri Laravel 10-a upgrade etmək olacaq. Laravel 10-a upgrade etmək, əgər Laravel 9-dan upgrade edirsinizsə, bu çox asan olacaq. Hətta deyilənə görə digər versiyaların upgrade-indən daha asandır Laravel 10-un upgrade-i. Bunun üçün sadəcə Composer.json faylında və bir neçə fayllarda dəyişiklik etməyiniz və Composer update etməyiniz lazımdır. Daha detallı bu barədə dokumentasiya linkini description bölməsinə əlavə edəcəm. Upgrade edərkən diqqət etməli olduğunuz ən önəmli nüanslardan biri Laravel 10-un artıq 8.0 PHP versiyasını dəstəkləməməsidir. Əgər siz Laravel 10 versiyasına keçmək istəyirsinizsə, PHP versiyanız 8.1 və ya üzəri olmalıdır. Keçək Laravel 10 ilə gələn yeniliklərə. Laravel 10 ilə gələn yeniliklərdən birincisi Laravel Pennant paketidir. Laravel Pennantdakı feature flag ilə biz istifadəçilərimizi bəzi featurelardan, bəzi yeniliklərdən, bu yeni dizayn ola bilər, yeni dashboard ola bilər və yaxud ola bilər ki, biz bir qrup userin ancaq bir səhifəni görməsini, bir hissəni, bir kodun blokunu görməsini istəyirik və ya digərlərini istəmirik. Biz feature flag ilə bunu asanlıqla edə bilirik. Sadəcə siz yeni feature define etməlisiniz. Yeni feature define edərkən buna bir ad verirsiniz. Buna ad verəndən sonra function içərisində bu feature kimlərin aksesi olacaq, bunu təyin edirsiniz. Bunu təyin etdikdən sonra siz həmin bu define etdiyiniz feature-ı rahatlıqla Blade'inizin içində həmin o feature-a aksesi olan userlərin Blade'inizin içərisində nəyi görməsini istəyirsiniz, nəyi görməsini istəmirsiniz, bu feature-ı istifadə edərək onları ayıra bilərsiniz. Məsələn, ola bilər ki, adminlərə göstər bu hissəni ancaq, bu dashboard ancaq adminlər görsün. Belə bir funksiyaları rahatlıqla siz feature flag-lərlə edə bilərsiniz. Növbəti gələn özəlliklərdən biri də process layer-lərdir. Process layer-lər sizin CLI-nızı rahatlıqla kod üzərindən test edə bilmək və run edə bilmək, onun outputunu göstərə bilmək, ala bilmək və bir çox işləri görə bilməyinizə imkan yaradır. Məsəl üçün, ls komandını process layer ilə biz run edək, daha sonra onun aşağısında process output eləsək, yəni həmin o prosesi outputunu versək, biz onu Blade'imizə çap edə bilərik və eynən bir terminalda yazırmış kimi, terminalda onun görüntüsü çıxırmış kimi bizim Blade'imizdə də, bizim kodumuzda da o görüntü çıxacaq və biz onu istifadə edə bilərik. Laravel 10-da native type declarationlar, return typeslar və s. artıq koda əlavə olunub və siz əvvəl Laravel 9-da, Laravel 10-dan əvvəlki versiyalarda bunların bir qismi yox idi. Hətta demək olar çoxu yox idi. Artıq amma Laravel 10-un skeletonunda bunları görə biləcək kommentlər olsun, return type'lar olsun və bir çox şeylər artıq Laravel 10-da dəstəklənir. Növbəti şey isə yeni özəllik deyil, əslində Laravel 9-da gələn özəlliklərdən biridir. Invocable rule'lar. Invocable rule'lar Laravel 9-da gələn yeni özəllikdir, amma default olaraq təyin olunmamışdı. Amma artıq Laravel 10 ilə birlikdə invocable rule'lar default olaraq yeni rule yaradarkən invocable olaraq yaranır. Invocable rule ilə bundan əvvəlki bizim istifadə etdiyimiz rule'ların fərqi nədir? Bizim əvvəl istifadə etdiyimiz rule'larda passes metodu var idi, message metodu var idi. Biz passes metodunda öz şərtlərimizi yazırdıq. Məsələn, ödənsə true olsun, ödənməsə false olsun. Sonra aşağıda mesajı yazırdıq və mesajda biz əgər applicationımız bir neçə dil dəstəkləyirsə, biz aşağıda mesajda translate üçün ayrı bir funksiya istifadə edirdik. Amma invocable rule'larda bunların heç birinə ehtiyac yoxdur. Bir invoke metodu var və invoke metodu öz tərkibində hər bir şey barındırır, belə deyim. Invoke metodu gördüyünüz kimi void bir metoddur. Return type voiddir. Nəyə görə voiddir? Çünki əgər bu invoke metodu heç bir şey return etmirsə, deməli uğurludur. Əgər uğursuz olarsa, yəni biz əvvəl return false istifadə edirdik, amma hal-hazırda bizim fail adında bir parametrimiz var. Faildən istifadə edərək onun içərisində mesajımızı da ötürərək öz validation'ımızı ekrana çap edə bilərik. Bundan əvvəl biz fail əvəzinə mesaj return false verirdik və mesajda gəlib mesajımızı tanıdırdıq. Artıq buna ehtiyac yoxdur. Failin içərisində öz mesajımızı yaza bilərik. Və ən gözəl mənim bəyəndiyim şeylərdən biri də həmin failin bir neçə, məsələn, applicationımız bir neçə dilli idisə, bunun üçün translate funksiyasından istifadə edirdik. Mesajın içində yazırdıq bunu. Artıq buna ehtiyac yoxdur. Sadəcə translate-in keyini failin içinə tanıdırıq. Ondan sonra faildən sonra translate-i çağırırıq və artıq bizə tərcümə olunmuş mesaj ekrana çap olunur. Test yazmağı sevən developerlər üçün
gələn gözəl bir özəlliklərdən biri də profile optionudur. Profile option nədir? Siz test yazarkən bəlli fayllarda gecikmələr olur və siz baxmaq istəyirsiniz ki, ümumiyyətlə testinizə gecikmələr olur. Siz baxmaq istəyirsiniz ki, bu gecikmələr harda olur. Siz testinizi run edərkən sadəcə sonuna profile optionu əlavə etsəniz, sizin testiniz run olanda çıxan görüntüdə, çıxan cavabda neçə saniyə run olmasını göstərəcək. Yeni gələn özəlliklərdən biri də New String Password Helper-dır. Bu helper sadəcə random passwordlar bizə generate eləyir. İstəsəniz passwordun ölçüsünü də verə bilirsiniz parametr olaraq ki, məsələn 12 simvollu olsun, 6 simvollu olsun və o sizə string olaraq passwordlar generate eləyəcək. Laravel 10 ilə artıq lang folderi ortadan qaldırılıb, default olaraq gəlmir. Məncə bu yaxşı bir şey oldu, çünki bir çox applicationlar biz yaradırdıq ki, heç orada lang istifadə eləmirik, orada ona ehtiyac yoxdur, amma orada yer tuturdu. Artıq bu olmayacaq. Laravel 10-da əgər biz langə ehtiyacımız olarsa, o foldera ehtiyacımız olarsa, PHP Artisan lang publish komandını yazıb run edəcəyik və artıq lang folderi gəlib proyektimizə düşəcək. Laravel 10 öz istifadəçiləri üçün belə bir yarışma da düzənləyib. Laravel 10-da bug tapan developerlərə $1000 hədiyyə edəcəyini söylədi. Bu barədə də ətraflı məlumatı bu videonun description bölməsinə yerləşdirəcəm. Bu günlük bu qədər dostlar. Ümidvaram videomuz xoşunuza gəldi, yararlı oldu sizin üçün. Əgər bu tip videoların ardının gəlməsini istəyirsinizsə, kanala abunə olmağı, videonu bəyənməyi unutmayın və şərh yazmağımız da bizim videolarımızın önə çıxmasına, daha çox insana çatmasına yardımcı olacaq. Və bundan əlavə bizim videomuza, bizim kanalımıza donate etməyi, dəstək olmaq istəyən insanlar üçün də donate məlumatları videonun description bölməsində yer alacaq. Oradan da bizim kanalımıza və yeni videolara dəstək ola bilərsiniz. Növbəti videolarda görüşənədək sağ olun, özünüzə yaxşı baxın.